Son illər iqlim dəyişikliyi ilə əlaqədar şimal bölgəsində çaylarda suyun həcminin azalması müşahidə edilir. Bu da öz növbəsində yay aylarında suvarma suyuna olan tələbatı ödəməkdə müəyyən çətinliklər yaradır. Lakin tezliklə Respublika ərazisində tikiləcək 10 su anbarından 3-ü Qubada inşa olunacaq. Bununla da yaşanan çətinlik tamamilə aradan qalxacaq. Belə ki, qış aylarında anbara toplanan sudan yaz və yay aylarında suvarma məqsədi ilə istifadə ediləcək. Quba ölkənin ən böyük meyvəçilik rayonu biridir. Ötən il rayonda məhsul verən 14 min hektar meyvə bağından 130 min ton meyvə yığılıb. Bu isə əvvəlki illərlə müqayisədə 15-20% artım deməkdir. Açıq suvarma şəbəkəsinin 98,1 kilometri beton üzüyə alınıb ki, bu da kanalda su itkilərinin qarşısının alınması, suyun daha səmərəli istifadəsi üçün geniş imkan yaradır. Kanalların digər yerdə qalan kanalların beton üzüyə alınması növbəti illərdə, bu ildə, cari ildə və növbəti illərdə davam etdirilir. Belə ki, hal-hazırda mənbəyini Qusar çaydan götürən Aşağı Xuz torpaq kanalının və mənbəyini Qudyar çaydan götürən Əlbək Uşaq torpaq kanalında betonlanma, beton üzüyə alınma işləri görülür ki, bununla da təsərrüfatlara suyun ötürülməsindəki yanan çətinliklər qismən aradan qaldırılacaq. Məhsuldarlığın artması ilk növbədə suvarma suyundan asılıdır. Cari ildə təsərrüfat sahiblərini fasiləsiz suvarma ilə təmin etmə məqsədi ilə Quba Suvarma Sistemləri İdarəsi tərəfindən lazımi tədbirlər görülüb. Belə ki, rayon ərazisində suvarılan 26.300 hektar sahənin suvarılmasını təmin edən torpaq kanallar lil və kol-kosdan təmizlənib, həmçinin sahələrə vaxtında itkisiz su çatdırmaq məqsədi ilə mövcud torpaq kanallar beton kanallarla əvəzlənib. Görülən tədbirlər nəticəsində bağ sahələrini vaxtında suvara bilən fermerlərin meyvəçiliyə marağı daha da artır. Bağların əksəriyyəti suvarma sisteminə, damlama sisteminə keçdiyi üçün maşallah son zamanlar demək olar ki, su sistemi qaydasında işləyir. Bağlara vaxtında təsərrüfatçılar öz bağlarını vaxtında suvara bilir. Bu da itkinin azalmasına, suyun azalmasına səbəbdir də, yəni itki yoxdur. Fermerlər xüsusilə son illərdə damlama üsulundan istifadə etməklə superintensiv bağçılığa maraq göstərir. Bu bağlarda həm məhsuldarlıq yüksək olur, həm də suvarma suyuna xeyli qənaət edilir.